Salam əziz şagirdlər, əziz balalar. Deməli, sadə trigonometrik tənliklərə baxaq. 56-cı çalışmadan sin kvadrat x çıx 2 sin x bölünsün x bərabər 0. Bu tənliyi nə edək? Həll edək. Əvvəlcə, məxrəc fərqidir 0-dan. Deməli, bizə deyir ki, mənfi 2pi və 2pi parçasında bu tənliyin neçə həlli var? X sıfırdan fərqli, çünki məxrəc. Surətdən demək sinus x ortaqlığı götürürəm. Vurulsun sinus x. Çıx 2 məxrəcdə x bərabər 0. Ayrı-ayrı 0-a bərabər edilir. Bir dəfə yazırıq sinus x bərabər 0. Bir dəfə yazırıq sinus x çıx 2 bərabər 0. Buradan alınır sinus x bərabər 2. Sinus 2 ola bilməz boşluq. Sinus x bərabər 0. Baxaq. Düsturə bundan əvvəlki videoda izah eləmişdim. İndi qısa olaraq düsturadan istifadə edək. Sinus x bərabər 0 isə x bərabər pi k-dır. Buradan olur x bərabər pi k-ya. Deməli, k və x. K-ya məsələn 0 versək, pi vur x bərabər pi vur 0. Eləyir 0. K-ya 1 versəm olur pi vur 1. K-ya 2 versəm pi vur 2. Sonra K-ya 3 versəm pi vur 3 bərabər 3 pi. 3 pi olması 2000-i keçdi. 2000-i keçdi. Bundan işimiz olmayacaq. İndi K-ya mənfi 1 versəm pi vur mənfi 1 eləyir mənfi pi. K-ya mənfi 2 versəm eləyir mənfi 2 pi. Baxamır, x 0-dan fərqli olmalıdır. X-in cavabları oldu, bax bunlar. X 0-dan fərqli olmalı, 0-ı siləcəyik. Neçə dənə həll oldu x-in? 1, 2, 3, 4 dənə. 4 dənə. Cavab nə oldu? Hara getdi? A bəndi. Keçək digər çalışmaya. Demək belə, bu tənliyi həll edək. Əvvəl tangens 7 pi böl 8 həll edək. Tangens 7 pi böl 8 bərabər. Tangens pi çıx pi böl 8. Tangens pi çıx alfada. Seyirmənc üstünə görə mənfi tangens alfadır. Seyirmənc üstünə təkrarlamaq istəsəz. Kesin həmin bölməni kanaldan tapın işləyin. Demək olur nə? Mənfi tangens alfa, yəni pi böl 8. İndi bax bu. Arq tangens. Tangens 7 pi böl 8-in yerinə yazırıq. Demək tangens 7 pi böl 8-in yerinə mənfi tangens pi böl 8 yazırıq. Pi böl 8. Bu mənfi çıxacaq qarşıya. Tangensdən və yaxud demək bunu tangens mənfi pi böl 8 kimi yaza bilərik. Mənfi oldu içərdə belə deyək. Arq tangens ilə tangens gedir, qalır mənfi pi böl 8. Deyək bunun cavabı nə oldu? Mənfi pi böl 8. Demək 4 böl pi vur mənfi pi böl 8 üstə qədər tangens 2x bərabər 2-də 1 vurulsun. Kosinus neçə dərəcədə 2-də 1-də? 60 dərəcədə. Arq kosinus mənfi 2-də 1 veribsə. Demək olur 180 dərəcə çıx 60 dərəcə. Demək olur kosinus bunun yerinə yazırıq 180 çıx 60. Üstə gəl pi bölüs. Bu 60 dərəcə. 60-lar getdi. Pi ilə pi getdi. 4 ilə 8 getdi. 2, 1. Mənfi 2-də 1 qaldı burada. Üstə qədər tangens 2x bərabər 2-də 1 vurulsun. Burada qaldı kosinus 180 dərəcə. Düzdür mü? Kosinus 180 dərəcə mənfi 1-dir. Davam edək çalışmaya. Tangens 2x bərabər mənfi 2-də 1. Bu 2-də 1-də keçir. Digər tərəf olur. Üstə qədər 2-də 1. 2-də 1-dən 2-də 1 sıfırıq eləyir 0.
tan 2x beraber 0. Burada ne alınır? 2x tan 100'e bak 0'da bak düsturlara. Pi üstü gel pi kal. Düsturumuz belədir. Məsələn x beraber tan x adısı x beraber arc tan a üstü gel pi n. A'nın yerinde 0 olanda arc tan 0'ın cevabı nədir? Pi'dir. Pi üstü gel pi kal. Her tarafı 2'ye bölse x beraber. Bir deyik, baxım, her taraf bölürüm. Bax, 2'ye. 2'ler 7. Pi bölü 2 üstü gel. Pi k bölü 2. Vəssalam. Demek az balalar. Bir deyik. Tam yersiz. Pi üstü gel. Pi k ile bize x beraber ile pi k'nı verir. Aslında buzur götürmek daha yaxşıdır. Buzur götürməliyik. Demek belə. Demek bunu, bunu burada yazmasaq və siz x beraber olur pi k bölü 2. Nəzərimdən qaçır. Heç bir səhv deyil. Sadəcə belə daha düzdür. Keçək nəyə? Növbəti çalışmaya. Görək bizim üçün hansı sürprizler var. Bunu düstur kim açıq? A üstü gəl B kvadrat kim? A kvadrat. Üstü gəl B kvadrat. Üstü gəl 2 vura vur B. 2 sinus x vur cosinus x. Bərabər. Sinus 5 pi bölü 6'nda yazıram. Sinus pi çıx pi bölü 6 kimi. Demek bu ikisinin cəmi 1'dir. 2 sinus x cosinus x ise bize sinus 2x'in düsturunu verir beraber. Sinus pi çıx alfa bize çevirme düsturunda sinus alfa'nın verdiğinin alfa'nın yerinde pi bölü 6 diyanır. Olur sinus pi bölü 6. Buradan alınır sinus 2x beraber. Sinus pi bölü 6 yani 30 derecede sinus 2 de 1'di. 1'i de keçirdim diğer tarafı olur çıx 1. Sinus 2x beraber. 2'de 1'den 1 çıxana mənfi. 2'de 1 edir. Demek ki, baxırıq düsturuna. Sinus x beraber a. X beraber mənfi 1 üstü k. Daha doğrusu x'in yerine burada 2x deyanır. Vur. Arc sinus a. Arc sinus a yani mənfi 2'de 1. Üstüne gel pi k. 2x beraber. Bu mənfi, bu mənfi. Elə bir mənfi 1 üstü k'nı. Daha doğrusu aksinusda belə deyək də. Əgər burada da mənfi varsa aksinusda. Bu mənfi 1. Buradan mənfi götürülür. Mənfi 1 kim vurulur. Vuranda bu ne olur? Mənfi 1'in üzerine k üstü gəl 1. K dənə mənfi 1 buradadır. Bir dənə mənfi gəlir üzerinden. Vur aksinus 2'de 1. Sinus ne bak 2'de 1'dir. Pi bölünsün 6'da. 30 derecede. Üstü gel pi k. İndi her tarafı 2'ye bölürüm. Bunu bölürüm 2'ye. Bunun məxrəzinə 2 yazıram. Onu da bölürüm 2'ye. 2'ler getdi. X beraber. Mənfi 1'in üzerinde. K üstü gel 1 vur. Pi bölü 12. 2'nin 6'ya vurdum. Üstü gel. Pi k bölünsün 2. Demek 59. B var. İndi K da daxil edir Z'dir. Sözsüz ki. O bir çalışma sizindir. Yazıq 61. 2 cosinus kvadrat x beraber kökdürüz. Cosinus x. Cosinus x'i orta vuruq götürürüm. Qalır nə? 2 cosinus x. Çıx kökdə 3. Belə deyək. Daha doğrusu bunu digər tərəfə keçirdən də bərabərin sol tərəfinə. Bura olacaq çıxma. Burada bərabər 0 qalacaq. Bir defa yazırıq cosinus x beraber 0. Buradan x beraber. Cosinus x 0'dırsa konkret üstünde pi bölü 2 üstü gel pi k. Buradan bu, ben bunu ayrıca 0 eləyəm. 2 cosinus x çıx kökdə 3 beraber 0. 2 cosinus x beraber kökdə 3.
Köşdəyiz bölü 2. Kosinus x bərabər a'nın düsturuna baxaq. X bərabər müsbət mənfi arc kosinusa üstə qədər 2 pi k. Demək bu nə olur? X bərabər müsbət mənfi arc kosinus a, yəni köşdəyiz bölü 2. Üstə qədər 2 pi k. Deməli, x bərabər müsbət mənfi kosinus nə var? Köşdəyiz bölü 2-dir. 30 dərəcədə üstə qədər 2 pi k. K daxildir Z. Deməli, cavab oldu 1 bu, 1 də bu, hə? Baxaq görək. B variantı. Keçək. Digərinə. Atmış 2-yə baxaq, hə? Sinüs deyirdik, bərabər kosinus kvadrat x çıx. Sinüs kvadrat x. Demək belə, bunun cavabı kosinus 2x-dir. Sinüs 4x-in də cavabı 2 vur. Sinüs 2x vur, kosinus 2x-dir. Kosinus 2x-i bərabərin digər tərəfini kestirir mi? Olur, çıx kosinus 2x. Bərabər 0. İndi kosinus 2x-i ortaq vuruq götürürəm. Qalır 2 sinüs 2x. Çıx 1. Bərabər 0. Bir dəfə yazıram kosinus 2x bərabər 0. Bir dəfə yazıram 2 sinüs 2x bərabər 1. Kosinus nə vaxt 0-dır? Baxaq düstura. Pi bölü 2 üstə qədər 2 pi qədər. Demək burada 2x bərabər. Pi bölü 2 üstə qədər pi qədər. Hər tərəfi 2-yə bölsəm, x bərabər olur pi bölü 4 üstə qədər pi bölü 2 k. Yəni, uzaq başı və hamısının məxrəzində 2 yaz bir dənə, qutarsın geçsin də. İndi baxaq buna. İndi burada çıx 1 bərabər 0-dir. Buradan alır 2 sinus 2x bərabərdir. 1 keçir o tərəfə müsbət 1. Sinus 2x bərabərdir. 2-də 1-ə. Deməli, aksinus, sinus düsturuna baxaq. Sinus x bərabər adısa x bərabər, mənfi, daha doğrusu buradakı 2x bərabər. Mənfi 1-in üzərində k. Aksinus a. Aksinus 2-də 1-də 1 başa yazaq. Pi bölü 6-dır. Üstə gəl pi k. Hər tərəf 2-yə bölək. Və bunu bölürəm 2-yə. Bunu bölürəm 2-yə. Məxrəzində 2 yazıram. Bunu da bölürəm 2-yə. 2-lər getdi. Mənfi 1 üstə k. Pi bölü 12 üstə gəl. Pi bölü 2 k. Və ya pi k bölü 2. Demək, baxaq. Cavab nə variantı oldu burada? Hə, Y variantı. Keçək indi nəyə? Növbət çalışmaya. 62, 63 sizin. 64-ü yazaq. 1 çıx. Kosinus 2x bölünsün. Sinus 2x bərabər 0. Bir dəfə yazıram 1 çıx. Kosinus 2x bərabər 0. Məxrəzdəki sinus 2x isə fərqlidir 0 olur. Və ya biraz rahat düşünməliyik. Bu biraz uzun gəldi. Belə bir düsturumuz var. Tangens məsələn alfa bölü 2 bərabər. 1 çıx kosinus alfa bölü sinus alfa. Baxın burada. Əgər burada tangens alfa olsa, tangens alfa bölü 2. Olar 1 çıx kosinus 2 alfa bölü sinus 2 alfa olar. Deməli, 1 çıx kosinus 2x bölü sinus 2x bizə tangens alfa, yəni tangens x-i verir. Bərabər 0. Tangens x. Nə vaxt 0-dır? X bərabər pi k-da. İndi baxın bura. Sinusu burada 180 versək. Deməli, x bərabər. X bərabər pi k oldu, məsələn, elə olub ki, k 1 olanda k x, k 1 olanda olur pi, k 2 olanda olur 2 pi, 3 olanda 3 pi və
Mesela sinus 180 verirsek sinus 2 vuru 180 360 derece eləyəcək. Düzdür? Sinus 360 derecede de 0 daxil. Ona göre bu şart bunu ödəməyəcək. Cavab olacaq boş çoxluq. Mesela. Və indi məsələn baxaq buna başqa cür. Buradan alınır cosinus 2x bərabər 1. Hə? Cosinus 2x. Cosinus 2x 1 olduğu yerdə sinus 2x həmişə 0'dır. Ona görə sinus da 0'dan fərqli deyil. Burada cavab ola bilməz. Qurtardı, getdi. Bir dənə yazırsaq məsələn. Cosinus nə vaxt 1 idi. X bərabər 2 pi k düzdür. 2 pi k. 2'lər getdi. X bərabər oldu pi k'ya. Sinus 2x 0'dan fərqli. Sinus 2x nə vaxt 0? Sinus x 0'dır. Düzdür mü? X bərabər pi k olur. Yəni burada 2x bərabər olur nəyə? Pi bölü 2 k yerine n yazar artık. N. Pi n. X bərabər pi bölü 2 n. Şimdi sözsüz ki, məncə ən rahat yol budur bundan həll eləyəsi. Sadəcə bunda dedim. Məsələn, burada n'e 2 versək olacaq pi. Düzdür. Həm bu pi'ni verəcək. Ona görə yenileyirəm nədir? Bunun kökü olmayacaq. Elə buradan tapanda, baxanda görünür ki, x'a 180 dərəcə verəndə alınmır. Ən rahatı elə bayaq yazdığımdır. Sözsüz ki, bu yolu görən şagird obisinə çətin ki, nə edə, müraciət edə. Demək belə, indi neyini, məsələn, yazırım 65-ə. Sinus 2x böl 1 çıx cosinus 2x bərabər 0. Demek beni. Kotanyas alfa bölü 2 yine beraber sinüs alfa. Bölünsün 1 çıx kosinüs alfa. Kotanyas alfa beraber olar. Sinüs 2 alfa. Böl 1 çıx kosinüs 2 alfa. Demek bu bize neyi verdi? Kotanyas alfa yani x'in beraber 0. Demek kotanyas ne vaxt 0'dır? X beraber arc kotanyas. A üstü eğer pi k'dır da. Yani arc kotanyas 0. Kotanyas 90 derece 0'dır. Pi bölü 2 üstü eğer pi k olur. Burada cevap ile pi bölü 2 üstü eğer pi k olacak. Baxıram ki pi bölü 2 90 derecenin kosinüsünü x'a versek. 2 defa 90 180. 180 olur mənfi 1 düzdür. 1'den de mənfi 1 çıxanda müsbət 1 edir. Müsbət 2 edir. Ona göre məxrəcin mənası olur. Ve burada uzay başı 1 çıx cosinus 2x. Məxrəc 0'dan fərqli yazar. Cosinus 2x. Fərqlidir. Mənfi 1'den. Demek cosinus 2x. Fərqlidir 1'den. Baxaq cosinusuna bak 1'dir. 2 pi kadın. Düzdür. 2x fərqli olur 2 pi k'dan. X də fərqli olur pi k'dan. Pi k'nın baxıram ki, bunun onsuda heç bir qarışacağı yoxdur. Ona görə cavab elə olur nə? Bunun özü. Keçək nəyə? 67-yə. 67-də sinus pi bölü cosinus x bərabər 0. Demək burada sinus pi qalsa bu sıfıra bərabər olacaq. Deməli cosinus x 1 olsa ödənəcək. Sonra cosinus x mənfi 1-də olsa, mənfi 1 olsa əgər. Mənfi 1-i pi-yə vursaq yenə mənfi pi eləcək. Sinusun cavabı 0 olacaq. Və bir də demək cosinus x 0 olsa cosinus 0 olsa, pi'ni 0'a vursaq 0 derece inecek. Sinus da 0 derece değil, 0'dan. Bu 3 tane hale edelim. Cosinus'a bak 1'di. 2 pi k'dan. Cosinus'a bak mənfi 1'di. Pi üstü gel 2 pi k'dan. Cosinus'a bak 0'dan. Pi bölü 2 üstü gel pi k'dan.
Bakın buraya. Kosinüs hem 2 pi'ni alır. Yani k 1 olsa k 1 olanda 2 pi'ni aldı. Yani 360 derece. Burada kıymet aldı. Yine k 1 olsa k 1 olsa 2 pi üstüne gelip 3 pi'dir. Düzdüğü 2 pi gelir düşür. Buraya 3 pi buraya düşür. Bu kıymeti de aldı. Şimdi bakalım burada. X 90 derece düz değil mi? K 0 olsa 90 dereceni alacak. K mesela 1 olsa 90 üstü gel pi. 90 üstü gel yani 270 derece. Hamısını alır bakın. 4 tane kıymetin 4'ünü de aldı düz değil mi? Bunu. Demek bunun cevabı böyle olacak. X beraber pi bölünsün. 2 vur k. Kurtarı gittiğinde burada k'mız var diye buraya n yazar. Yani n 1 olanda olur 90 derece. N 2 olanda olur 180 derece. Böyle dedi. X beraber pi'ni 2'ye veririm. 90 derece vurayım. N 3 olanda 270. N 4 olanda 360. Bunların eğer 4'ün de kıymetini aldısa demek ne olur? 90 vur n. Pi bölü 2 n. Demek bu bize tangens. Alfa üstüne gelip beta düsturum verir. Bu alfanın yerinde diyanır. Bu beta'nın. Tangens alfa üstüne gel tangens beta. Böyle bir çıx. Tangens alfa or tangens beta. Bize tangens alfa üstüne gel beta'nı verir. Yani tangens 2x üstüne gel 3x. Beraber 1. Demeli. Tangens 5x beraber 1. Hangisine bak 1'di? Pi böl 4'te. Her taraf 5'e bölürüm. Böl 5, böl 5, böl 5. 5'ler gitti. X beraber pi böl 20 üstüne gel. Pi bölünsün 5k. Sözsüz ki k daxildir. Z'de. Evet, cevabı ne oldu göre? C variant. Bakalım şimdi diğerine. 69. Sinüs 3x. Çıx sinüs 7x. Beraber köşkte 0. Sinüs x. Bu tənliyin 0 pi bölü 2 aralığındaki köklərinin cəmini tapaq. Baxaq. Sinus alfa çıx sinus beta düsturuna əsasən bunu da düzəldim. Deməli 2 sinus alfa çıx beta bölü 2 vur kosinus alfa üstə gəl beta bölü 2-ni tətbiq edək. Alfanın yerində bu dayanır, betanın yerində bu dayanır. Olur 2 sinus. Alfa çıx beta bölü 2. 3x çıx 7x bölü 2. Vur kosinus alfa üstü gel beta bölü 2. Kosinus 3x üstü gel 7x bölü 2. Beraber kökte 3 vur sinus x. Demek 2 vurulsun sinüs. 3x'dan 2x çıxıram, mənfi 4x. 2'ye bölürüm, mənfi 2x. 3'dan 7 toplam 10, 10 böldüm 2'ye 5x. Beraber kökte 3 sinüs x. Belli değil, her tarafı 2'ye bölende bu 2 gelecek. Bunun məxrəcini. Şimdi burada mənfi çıxdı qabağa. Mənfi sinüs 2x. Vur kosinus 5x. Çıx. Bunu keçirdik diğer tarafa. Kökte 3 bölü 2 sinüs x. Beraber 0. Buradan bir dakika. Deyirəm axı. Bu çalışmada nə səhv? Buradan 2x verilir. Baxın. Mənfi sinüs 2x ortaya fırıq götürürüm.
Qalır kosinus 5x. Üstə gəl. Çünki mənfini götürdüm hər ikisindən. Üstə gəl kök 4 bölü 2 bərabər 0. Bir dəfə yazacaq sinus 2x bərabər 0. Görək. Bir dəfə yazırıq sinus 2x bərabər 0. Bir dəfə yazırıq kosinus. Daha doğrusu mənfi sinus 2x bərabər 0. Kosinus 5x üstə gəl kök 4 bölü 2 bərabər 0. Belə düz götürdük. Hə, düz götürdük. Sözü ki, hər tərəf mənfiyə vurdum, bu mənfi gedir. Sinus 2x. Sinus nə vaxt 0-dır? Pika'da. Deməli, 2x bərabər nəyə? Pika'ya. X bərabər pi bölü 2k. Buradan kosinus 5x nəyə bərabərdir? Mənfi kökdə 3 bölü 2-yə. 5x bərabər, müsbət mənfi, kosinusunu düşdürün. Müsbət mənfi, akkosinusa üstə qədər 2 pika. Akkosinus mənfi kökdə 3 bölü 2. Üstə qədər 2 pika. Kosinusa bak kökdə 3 bölü 2-di. Deyək ki, 30 dərəcədə, yəni pi bölünsün 6-da. Müsbət mənfi. Mənfi olduğuna görə olur pi çıx pi bölü 6. İşte 2 pi k. Pi'den pi bölü 6'ın çıxırı olur 5 pi bölü 6. İşte 2 pi k. Bize deyir ki 0 ve pi bölü 2 aralığında qiymətlərini tapaq. 0 pi bölü 2. Yəni 0, 90 dərəcə. X bərabər pi bölü 2 k. Pi bölü 2, yəni 90 dərəcə vur k yazıq, işimiz rahat olsun. Burada hər tərəfə əvvəlcə 5-ə bölək. Bunu böldüm 5-ə. Bunun məxrəzindən 5, bunu böldüm 5-ə. 5-lər getdi. 5-lər getdi. X bərabər müsbət mənfi pi bölü 6. Üstelik 5'de 2 pi k. X bərabər müsbət mənfi 30 dərəcə. Müşəklər 6'ya böldüm 30. Pini 5'e böləndə. Deməli 36. 2'ni de 36'ya vurduq. 72 k olur. İndi X'a qiymətlər verir. Görək bu aralığa düşəcək mi? Əvvəl bunu da verir X'a qiymət. X'a deyirəm K'ya. K bu da X. K'ya 0 versəm 90 vur 0. Eləyəcək 0. K'ya 1 versəm 90 vur 1. K'ya məsələn mənfi 1 versəm 90 vur mənfi 1. Mənfi 90. Olmaz. Keçdi bunu. K'ya 2 versəm 90 vur 2. 180 dərəcə. Bu da olmaz. Baralığı keçməz. İndi baxıram buna. Bir dəfə x bərabər müsbət 30 dərəcə üstə qədər 72 dərəcə vur k. Müsbət bir dəfə də mənfi x bərabər mənfi 30 dərəcə üstə qədər 72 vur k. K və x. X-ə 0 versəm 30 üstə qədər 72 vur 0. Eləyir 30 dərəcə. X-ə 1 versəm 30 üstə qədər 72 vur 1. Eləyir 102 dərəcə. Olmaz. Mənfi 1-də versəm, yenə görürəm ki, olmayacaq. Sonra burada K və X. X-a 0 versəm, mənfi 30 üstə qədər 72 vur 0. Eləyir mənfi 30. Olmaz. Mənfi aralıq istəmir bizdə. Müsbət aralıq istəyir. X-a 1 versəm, mənfi 30 üstə qədər 72 vur 1. 72-ni 1-ə vurdum 72. 72-dən 30 çıxdım, elədi 42. Bu ödədi. X-ə 2 versəm. Mənfi 30 üstə qədər 72 vur 2. Mənfi 30 üstə qədər 72-ni 2-yə vurdu 144. 144-dən də 30 çıxırdı mı? 114 dərəcə. Olmaz. 90-ı keçdi. Deməli, X-in nəsə nə qiymət alındı? 0. 90. 30 və 42.
Bizə deyir bunları cəmlə. 0, 90, 30, 42, 90, 30. 120 pi ilə verir mən. 120 toplayanda hamısını bunların 162 dərəcə eləyir. 162 dərəcəni indi çevirək pi-yə. Vururam pi bölünsün 180-də. 180-də 162 gedəndə 18-ə gedir də burada 10 dəfə 18 olur. Burada 9 dəfə. Cavab 9 pi bölünsün 10. Hara getdi o? Niyə bəndi? Baxaq bu çalışmaya. Bir dəfə sinus 2x bərabər 0. Bir dəfə kotangens 3x 1. Bərabər 0. Tangens x isə fərqlidir 0. Sinus 2x baxırıq nə vaxt 0-dır pika-da. 2x bərabər pika-ya. Pi bölü 2k. Sonra. Bunun onun kotangens 3x bərabər 1. Kotangens nə vaxt 1-dir? Pi bölü 4-də. Üstə gəl pi k. Hər tərəfi 3-ə bölək. X bərabər pi böl 12 üstə gəl. Pi bölünsün 3k. Deyirsən, cavab bunun özü olacaq. Tangens nə vaxt 0-dan fərqlidir? Deməli, bəli, tangens nə vaxt 0-dır? Pi kada düzdür. Yüz əşrətləri ala bilməyəcək. Bunu bildik. Və x-a 90 dərəcədə verə bilməliyik. Nəyə görə? Tangens x-in özü, burada x-a 90 vermək olmazaq, tangensin 90 dərəcə mənası yoxdur. Bu da getdi qırağa. Bu da fərqlidir. Qoyduq qırağa. Demək, cavab oldu elə bunun özü. Hələlik bu qədər, əziz şagirdlər, əziz balalar. Videonun üzrünü səbəbdən dayandırmalıyam. İnşallah bu bölməni növbət dəfə tamamlayaram. Sağ olun, Allah amanında. Hə, bir də ki, videoda artıq rəy yazanlara görə narahat olmayın. Allah məsləhət bilirsə hidayət eləsin. Nə deyim onlara? Belə. Mən ümumiyyətlə görəndə biri artıq yazır. Artıq yazıb daha çox günahı batmasın deyə. Əngəlləməliyəm geçsin. Ki, burada yaza bilməsin. Kimdirsə nə deyə Allah hidayət eləsin. Bir daha sağ olun. Allah amanında.